Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bakıda mənimsəmədə təqsirləndirilən 23 saylı Birləşmiş Şəhər Xəstəxanasının baş həkimi Raul Baxşəliyev, onun müavini Zinət İsmailova, Afət İbrahimova və Əli Əliyevin cinayət işi üzrə ibtidai istintaqı yekunlaşıb. İş baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Əfqan Hacıyevin icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı hələlik məlum deyil. Zərər çəkmiş şəxs qismində Bakı Şəhər Baş Səhiyyə İdarəsi tanınır. Qeyd edək ki, 23 saylı Birləşmiş Şəhər Xəstəxanasının baş həkiminin iqtisadi məsələlər üzrə müavini Zinyət İsmailovanın qanunsuz əməlləri ilə əlaqədar keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Aparılan istintaq əməliyyat tədbirləri ilə Zinyət İsmailovanın 13 aprel 2021-ci il tarixinədək xəstəxananın baş həkimi vəzifəsində işləmiş Rəsul Baxşəliyevlə cinayətkar əlaqəyə girərək 2015-ci ildən etibarən xəstəxanada ayrı-ayrı vəzifələrdə işləmiş tibb işçilərinin əmək stajının hesablanması yolu ilə işə gəlməmələrinə şərait yaradılması müqabilində sonuncuların əmək haqqı kartlarını özündə saxlamaqla kart hesablarına mədaxil olunan ümumilikdə 314.400 manat məbləğində pul vəsaitini hər ay nağdləşdirilərək öz aralarında bölmələrinə əsaslı şübhələr müəyyən edilib. İstintaq zamanı vurulan maddi ziyanın 112.000 manat hissəsinin dövlət büdcəsinə ödənilməsi təmin olunub. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Lənkəran şəhər ərazisində Xəzər dənizinin sahilə yaxın sularında partlayış təhlükəli əşyanın aşkar edilməsi barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumatla əlaqədar hadisə yerinə dərhal Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin pirotexniklər qrupu cəlb olunub. İlk növbədə ərazidəki insanların təhlükəsiz məsafəyə uzaqlaşdırılması təmin edilib və kənar şəxslərin əraziyə girişi müvəqqəti məhdudlaşdırılıb. Sonra pirotexniklər tərəfindən hadisə yerinə baxış zamanı aşkar edilmiş partlayış təhlükəli əşyanın partladıcısı olmayan döyüş tətbiqinə yararlı TM-57 tank əleyhinə mina olduğu müəyyən olunub. Pirotexniklər istehkamçı qarmağından istifadə etməklə minanın altında sürpriz qurğunun olmadığına əmin olduqdan sonra mina yerindən götürülüb və zərərsizləşdirilməsi üçün xüsusi riskli xilasetmə xidmətinin xüsusi təyinatlı avtonəqliyyat vasitəsi ilə ərazidən kənarlaşdırılıb. Hadisə yerində və yaxın ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar olunmayıb. Bundan əlavə, Nazirliyin 112 qaynar telefon xəttinə Sumqayıt şəhərində Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən aparılan qazıntı işləri zamanı döyüş sursatının aşkar edilməsi barədə daxil olan məlumat əsasında Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin pirotexnikləri tərəfindən əraziyə keçirilmiş baxış zamanı aşkar edilmiş sursatın partlayıcıları olmayan, lakin döyüş tətbiqinə yararlı 3 ədəd F1 əl qumbarası olduğu müəyyən edilib. Qumbaralar pirotexniklər tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Azərbaycana yeni siyasi konfiqurasiya lazımdır. Köhnə siyasətçilər artıq Azərbaycan üçün cazibəli deyil. Yeni siyasətçilər və yeni təşkilatlar lazımdır. Bu sözləri Kanal 13 açıqlamasında siyasətçi Azər Qasımlı bildirib. O, əlavə edib ki, Azərbaycanın siyasi arenasında yeniliklər lazımdır. Və o, bu yenilikləri Z nəslinin 3-5 il ərzində həyata keçirəcəyini qeyd edib. Ətraflı müsahibəni izləyək. Yeni siyasi konfiqurasiya lazımdır. Çünki Azərbaycan cəmiyyəti üçün köhnə siyasətçilər, köhnə daha əvvəlki yaxud indiki siyasətçilər, xüsusən də 90-cı ilin siyasətçiləri və yaxud 2000-in əvvəlin siyasətçiləri, siyasi təşkilatları cazibəli gəlmir. Onların çoxsunun artıq cazibəsi qalmır Azərbaycanın.
Həbsdə vəfat edən Ağstafa rayon icra hakimiyyətinin sabiq başçısı Nizaməddin Quliyev və müavini Ramiz Tatarovun barəsində olan hökmdən verilən apellyasiya şikayəti icraata verilib. Şikayət Gəncə Apellyasiya Məhkəməsinin hakimi Teyyub Muxtarovun sədirliyi ilə araşdırılacaq. Məhkəmənin ilkin baxış icrası oktyabrın 20-sinə təyin olunsa da, daha sonra qeyri-müəyyən vaxta dək təxirə salınıb. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı məlumata görə, Ağstafa rayon icra hakimiyyətinin sabiq başçısı Nizaməddin Quliyevin müntəzəm olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə dair əsaslı şübhələr yaranıb. Belə ki, Quliyevin rayon icra hakimiyyəti başçısının keçmiş müavini Ramiz Tatarovun vasitəsilə 2019-cu ilin may ayından etibarən yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərindən müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Nizaməddin Quliyevin Ramiz Tatarov vasitəsilə fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən rüşvət tələb edərək almasına dair əsaslı şübhələr müəyyən olunub. Rusiya Federasiyası İstintaq Komitəsinin sədri Aleksandr Bastrıkın Montenegro'nun azərbaycanlı biznesmen Telman İsmailovu təhvil verməkdən imtina etməsinin əsaslarını öyrənmək barədə göstəriş verib. İstintaq Komitəsinin saytında yerləşdirilən məlumatda bildirilir ki, Bastrıkın komitənin Beynəlxalq Hüquq İdarəsinə Rusiya Xarici İşlər Nazirliyi ilə qarşılıqlı əməkdaşlıq şəraitində Montenegro'nun Telman İsmailovu vermədən imtina etməsinin səbəbini ətraflı öyrənib, bunun əsasında məruzə hazırlamağı tapşırıb. Məlumatda o da bildirilib ki, Rusiya İstintaq Komitəsi Montenegro tərəfinin bu qərarı ilə razılaşa bilməz. Qeyd edək ki, Rusiyada qətillərdə və adam uğurluğunda ittiham olunan Azərbaycan əsilli iş adamı Telman İsmailov bir müddət əvvəl Moskvanın sorğusu əsasında Montenegro'nun paytaxtı Podgoritsada saxlanılıb. Rusiya ekstradisiya üçün lazım olan sənədləri Montenegro tərəfinə təqdim etdiyini bildirib. Telman İsmailovun vəkili isə yerli Jivesti nəşrinə bildirib ki, məşhur azərbaycanlı biznesmen artıq Montenegroda siyasi sığınacaq alıb. Nəşrin yazdığına görə İsmailov artıq istintaq təcridxanasından buraxılıb. NATO Rusiyanı hərbi baxımdan dayandırmaq çağırışları fonunda qüvvələrini ardıcıl olaraq Rusiya Federasiyası ilə sərhədlərə yığır. Bunu Rusiyanın müdafiə naziri Sergey Shoigu, Almaniyanın müdafiə naziri Annegret Kramp-Karrenbauer'in bəyanatına cavab olaraq deyib. Belə halların Almaniya və Avropa üçün artıq necə başa çatdığını Almaniya Federativ Respublikasının müdafiə naziri yaxşı bilməlidir. Avropanın təhlükəsizliyi Rusiyanın maraqlarına xələl gətirmədən ümumi xarakter daşıya bilər. Lakin bu məsələlərdə bərabər hüquqlu dialoga bugün məhz NATO hazır deyil deyə General Shoigu qeyd edib. Rusiya Müdafiə Nazirinin fikrincə NATO-nun Əfqanıstanda dayandırmaq planı fəlakətlə nəticələnib. NATO-nun bu planı indi bütün dünyanın üzləşdiyi fəlakətlə nəticələndi deyə qeyd olunub. Xatırladaq ki, Almaniyanın müdafiə naziri NATO-nu Rusiyaya qarşı daha sərt addımlar atmağa çağırıb. Rusiya tərəfindən çağırışların artması ilə əlaqədar NATO açıq şəkildə göstərməlidir ki, hərbi xarakterli tədbirlərə əl atmağa hazırdır deyə xanım nazir vurğulayıb. Rusiya Federasiyası Ermənistan və Azərbaycan arasında sammitin keçirilməsi ilə bağlı razılıq əldə olunsa, Kreml bu barədə dərhal məlumat verəcək. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov deyib. Qeyd edək ki, mətbuatda noyabrın 1-ci 10 günlüyündə Moskvada Rusiya, Azərbaycan və Ermənistan liderlərinin görüşünün keçiriləcəyi və üçtərəfli bəyanatın imzalanacağı ilə bağlı məlumat yayılıb. Məlumat əsasən, noyabrın 9-unda Moskvada Rusiya Federasiyasının prezidenti Vladimir Putinin iştirakı ilə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında iki sənəd imzalanacaq. Birinci sənəd Azərbaycan və Ermənistanın dövlət sərhədlərinin delimitasiya və demarkasiyasını, İkinci sənəd isə regionda kommunikasiya əlaqələrinin açılmasını, xüsusən dəhliz yolunun, eləcə də Azərbaycan və Naxçıvan arasında yolun açılmasını əhatə edəcək. Bugün Təbrizin yeni astandarının təqdimat mərasimində insident yaşanıb. Mərasimdə yeni astandar Zeynalabdin Rezəvi Xürrəm çıxış üçün kürsüyə çıxıb.
Rezavi çıxışını fars dilində etdiyi üçün etiraz başlayıb. Daha sonra Təbriz sakini kürsüyə yaxınlaşaraq qəfildən onun qulağının dibinə şillə ilişdirib. Hüquq mühafizə orqanları əməkdaşları hadisəyə müdaxilə ediblər. Qeyd edək ki, Şərqi Azərbaycan əyalətinə yeni təyin olunan Astandar Rezavini farsca çıxış etməyə başlayarkən qəfildən şillə ilə vuran şəxs İran İslam İnqilabı Keşikçiləri Korpusunun polkovniki Əlizadədir. Hadisə baş verən zaman İranın Daxili İşlər Naziri Əhməd Vahidi də salonda olub. Xatırladaq ki, Zeynalabidin Rezavi Xürrəm İran İslam İnqilabı Keşikçiləri Korpusunun generalıdır. Hadisənin sosial şəbəkələrdə yayılan videosunu sizə təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-14, gündüz 18-21 dərəcə isti, Bakıda gecə 12-14, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 16-21 dərəcə isti, dağlarda 0 dərəcə şaxtadan 5 dərəcəyə dək isti, gündüz 5-10 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu əsasən, oktyabrın 24-də Abşeron yarımadasında meteoroloji amirlərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.